Fevralın 8-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Müstəqil Dövlətlər Birliyinə (SİGƏBİD) qəbul edib. SİGƏBİD prezident İlham Əliyevə seçkilərdə inamlı qələbə münasibəti ilə təbriklərini çatdırdı. Dövlət başçısı SİGƏBİD və BƏMDB müşahidə missiyasının bütün üzvlərinə bu seçkiləri müşahidə etdiklərinə görə təşəkkürünü bildirdi. BƏMDB müşahidə missiyasının Azərbaycanda bu və daha əvvəlki seçkilərdə də Müşahidələrdə fəal şəkildə iştirak etdiyinə vurğuladı. Sergey Lebedev qeyd etdi ki, Azərbaycanda seçki prosesini müşahidə etmək onlar üçün böyük şərəf və eyni zamanda məsuliyyətdir. O vurğuladı ki, bu Azərbaycan xalqı üçün tarixi bir gün və tarixi seçkilər idi. Ölkəmizin yeni inkişaf mərhələsinə addım qoyduğunu, regionda uzunmüddətli və davamlı sülh üçün yaxşı imkanların yarandığını deyən qonaq bu seçki prosesində sadə insanlarla, seçicilərlə, müşahidəçilərlə geniş söhbətlərindən olduğunu. Azərbaycan xalqının bu seçkilərdə xüsusi rəğəbət ilə özsözki hüququndan istifadə etdiklərini bildirdi. Söhbət zamanı MDB-nin adiyyət strukturları ilə Azərbaycan arasında əməkdaşlıq məsələlərinə də toxunuldu. Azərbaycanın MDB çərçivəsində əlaqələrə və müzakirələrə töhfə verdiyi MDB ölkələri arasında siyasi, mədəni, iqtisadi və digər sahələrdə əməkdaşlıq layihələri barədə fikir mübadiləsi aparıldı.